Salam əziz izləyicilər. Bugün vurğu haqqında istəyirəm sizə məlumat verim. Bilirsiniz ki, vurğu bir çox şagirdlərin, o cümlədən müəllimlərin belə çətinlik çəkdiyi mövzulardan biridir. Ümumiyyətlə deyim ki, həmişə öz uşaqlarıma da deyirəm, vurğu duyum məsələsidir. Yəni vurğunu müəyyən eləmək üçün birinci növbədə sözün düzgün tələffüzünü bilmək lazımdır. Bir də ki, sözü tələffüz edərkən vurğunun hansı hecada olduğunu müəyyən eləmək üçün onu duymaq lazımdır. Yəni duyum məsələsidir. Eyni zamanda mən bu video rolikimdə, izahatımda topludan yerləşdirdiyim testlər üzərində bəzi xırda hilələr isə verəcəm ki, həmin hilələrə əsasən bəzi sözlərdə siz artıq vurğunun yerini müəyyənləşdirməkdə biraz rahat yol tapmış olacaqsınız. Başlayaq burada toplu birinci hissədən fonetika bölməsində 237-ci suala. Deyir ki, vurğuya görə məntiqi ardıcılığı tamamlayın. Yenə də bayaqları vurğuladım ki, sözün düzgün tələffüzünü bilmək lazımdır. Əgər sözün düzgün tələffüzünü bilirsinizsə və hər bir hecanı vurğuya vuraraq onu tapa bilirsinizsə, onda vurğunu asanlıqla müəyyən edəcəksiniz. Məsələn, birinci sözümüz materiya sözüdür. Materiya düzgün tələffüzdür. Əgər sözdə vurğunu müəyyən edə bilmirsinizsə, hər bir hecanı vurğuya vurun. Məsələn, materiya sözündə mən birinci hecaya vurğunu qoyuram. Materiya. Materiya. Gördüyünüz kimi bu düzgün tələffüz deyil. İkinci hecaya vururam. Materiya. Bu bizim düzgün tələffüzümüzdür. Deməli, vurğu ikinci hecaya düşür. Üçüncü hecaya vursam bu şəkildə tələffüz olunacaq. Materiya. Materiya şəklində də tələffüz olunmadığına görə bu da səhv variantdır. Və sonuncu hecaya vursaq, materiya. Təbii ki, bu da doğru cavab olmadığına görə, deməli, materiya sözündə vurğu ikinci hecadadır. Molekul. Molekul sözündə də, əgər vurğunu birə vursaq, bu şəkildə tələffüz olunacaq. Molekul. Təbii ki, belə tələffüz düzgün deyil. İkinci hecaya vururuq. Molekul. Demək, bu doğru tələffüzdür və deməli, vurğu ikinci hecadadır. Sonuncu hecaya vururam. Molekul. Təbii ki, bu da düzgün tələffüz deyil. Deməli, ikinci sözümüzdə də birinci sözümüzdə olduğu kimi vurğu ikinci hecanın üzərindədir. Üçüncü sözümüzü tələffüz eləyək. Manometr. Əgər birinci hecaya vursaq, manometr şəklində tələffüz olunur. İkinci heca, manometr və bu düzgün tələffüzdür və deməli, üç sözümüzdə də məntiqi ardıcılıq ondan ibarətdir ki, üç sözün üçündə də vurğu ikinci hecanın üzərinə düşübdür. Deməli, verilən variantlarda da biz ikinci hecaya vurğusu düşən sözü müəyyən eləməliyik. A variantında menecer, vurğu birinci hecadadır. Menecer demirik, menecer üçüncü hecada da vurğunu demirik. B variantında marafon. Vurğu sonuncu hecadadır, yəni üçüncü hecadadır. Bu da testimizin cavabı deyil. Marafon sözündə vurğunu birə vursa bu şəkildə tələffüz olunur. Marafon. Bu düzgün tələffüz deyil. İkinci hecaya marafon. Bu da düzgün tələffüz deyil. Üçüncü heca marafon. Bu düzgün tələffüzdür. C variantında monarxiya. Əgər vurğunu birə vursam, monarxiya. Bu düzgün tələffüz deyil. İkinci heca, monarxiya, bəli, bu tələffüzə uyğun olduğuna görə ikinci hecada bizim şərtimizdə verilən sözlərin tələffüzə uyğun olduğuna görə testimizin cavabıdır. Əgər üçüncü hecaya vursaq, monarxiya, bu şəkildə tələffüz düzgün deyil. Sonuncu hecaya vursaq, monarxiya, bu da düzgün tələffüz deyil. Və beləliklə də siz hər bir hecaya vurğunu vurmaqla testin cavabını müəyyən etmiş edə bilərsiniz. 238-ci sual. Vurğuya görə məntiqi ardıcılığını tamamlayın. Palata. Deməli, vurğu ikinci hecadadır. Palata demirik birinci hecada. Sonuncu hecada palata şəklində də tələffüz etmirik.
Paraqraf. Burada da vurğu ikinci hecadadır. Əgər birinci hecaya vursaq, bu şəkildə tələffüz olunacaq. Paraqraf. Bu düzgün tələffüz deyil. Sonuncu hecaya vursaq, paraqraf. Bu tələffüz də düzgün deyil. Paraqraf ikinci hecada düzgün tələffüzdür. Perimetr. Burada da vurğu ikinci hecadadır. Perimetr. Birinci hecadakı vurğu düzgün deyil. Perimetr. Üçüncü hecadakı vurğu da düzgün deyil. Deməli, ikinci hecada perimetr düzgün tələffüzdür. A variantında partiya birinci hecaya düşür. Partiya şəklində demirik. Partiya şəklində də tələffüz eləmirik sözü. Deməli, partiya birinci hecadadır. Amma şərtimizə görə üç sözün üçündə də vurğu ikinci hecaya düşmüşdür. Paradoks. Paradoks sözündə vurğu sonuncu hecaya düşür. Əgər birə vursaq, paradoks şəklində tələffüz olunmur. Paradoks şəklində də tələffüz olunmur. Paradoks üçüncü hecada vurğu düzgün tələffüzdür. C variantı. Pirojna vurğu sonuncu hecadadır. Əgər birinci hecaya vursaq, pirojna bu düzgün tələffüz deyil. İkinci heca. Pirojna. Bu da düzgün tələffüz deyil. Sonuncu hecaya vurğunu qoyaq. Pirojna düzgün tələffüzdür. D variantı. Professor. Vurğu ikinci hecadadır. Əgər vurğunu birə qoysa, bu cür tələffüz olunmalıdır. Professor. Təbii ki, bu tələffüz düzgün deyil. Sonuncu hecaya qoysaq, belə tələffüz olunacaq. Professor. Bu da düzgün tələffüz deyil. İkinci hecaya vursaq, professor. Deməli, testimizin şərtinə uyğun olaraq bütün sözlərdəki vurğu ikinci hecanın üzərinə düşdüyünə görə D variantı testimizin cavabıdır. Ümumən 237-238-ci testlər üzərində, sözlərin üzərində vurğunu müəyyən qədər başa saldım. Amma gəlin o xırda hilələri xüsusilə müəyyən eləyək ki, onlar nələrdir? Nələr biz görərsə, yəni bu şəkildə əgər tələffüz eləmək sizin üçün çətindirsə, nələri görsək biz həmin sözlərdə vurğunu hansı hecada götürək? Mən burada belə bir qısa şəkildə hansı hecalarla bitirsə sözlər, onlarda vurğunun yeri haqqında müəyyən bir qeydlərim var. Məsələn, İya, siya ilə bitən sözlərdə vurğu bu hecalardan əvvəlki hecanın üzərinə düşür. Yəni, emosiya. Nə ilə qurtarıb söz? Siya ilə. Deməli, siyadan əvvəlki heca mo hecasıdır. Deməli, vurğu monun üzərindədir. Yəni, ikinci hecada. Emosiya. Epilepsiya. Gördüyünüz kimi, vurğu epilepsiya sözündə də siyadan əvvələ düşür. Yəni, lep hecasının üzərinə. Baxın, emosiya sözündə birinci hecaya vursaq, emosiya şəklində söz tələffüz olunmur. Və yaxud da emosiya üçüncü hecanın üzərində vurğu deyilmir. Və s. Tika ilə bitən sözlərdə vurğu bu hecalardan əvvəlki hecanın üzərinə düşür. Məsələn, fonetika, qrammatika. Gördüyünüz kimi tika ilə bitdiyinə görə vurğu fonetika sözündə neynin üstündədir? Fonetika. Əgər mən birinci hecaya vursam, bu şəkildə tələffüz olunmalıdır. Fonetika. Təbii ki, bu düzgün tələffüz deyil. Və yaxud da t-nin üzərinə üçüncü hecaya vursaq, fonetika. Bu tələffüz də düzgün olmadığına görə doğru cavab ikinci hecada olmalıdır. Nika ilə bitən sözlərdə vurğu bu hecalardan əvvəlki hecanın üzərinə düşür. Məsələn, mexanika, batanika. Mexanika sözündə də baxın, nikadan əvvələ, yəni x hecasının üzərinə düşür vurğu. Əgər vurğunu birə qoysam, mexanika şəklində tələffüz olmalıdır. Bu isə düzgün tələffüz deyil. Və yaxud da ninin üzərinə qoysam, mexanika. Bu da düzgün tələffüz deyil. Ona görə də ikinci heca doğru cavab hesab olunur. Mika ilə bitən sözlərdə də vurğu əvvəlki hecanın üzərinə düşür. Məsələn, mimika.
Mimika sözündə də vurğu birinci hecanın üzərindədir. Əgər biz ikiyə vursaq, mimika şəklində tələffüz olunmalı idi ki, bu da düzgün tələffüz sayılmır. Al ilə bitən bəzi alma sifətlərdə vurğu al hecasının üzərinə düşür. Məsələn, emosional, bakterial, diaqonal və s. Məsələn, bakterial sözünü götürsək, birinci hecaya vuraq vurğuna. Bakterial. Bu düzgün tələffüz deyil. İkinci heca. Bakterial. Bu da düzgün tələffüz deyil. Üçüncü heca. Bakterial. Bu da düzgün tələffüz deyil. Və nəhayət sonuncu heca. Bakterial. Deməli, elə vurğu son hecanın, yəni al hecasının üzərinə düşür. Logiya ilə bitən sözlərdə vurğu lo hecasının üzərinə düşür. Məsələn, morfologiya, leksikologiya, xronologiya və s. Morfologiyada əgər vurğunu birə qoysa, bu şəkildə tələffüz olunmalı idi. Morfologiya, bu düzgün tələffüz deyil. İkinci heca, morfologiya, bu da düzgün tələffüz deyil. Dördüncü heca, morfologiya, bu da düzgün tələffüz deyil. Deməli, lo hecasının üzərinə üçüncü heca düşən zaman morfologiya şəkli, tələffüz şəkli doğru tələffüzdür. Növbəti, o saiti, a saitinə çevrilməyən sözlərdə vurğu o saitinin üzərindədir. Məsələn, kosmos, vurğu birinci hecadadır. Tormoz, birinci heca. Obraz, oçerk, bu sözlərdə də vurğu birinci hecadakı o saitinin üzərindədir. Bilirsiniz ki, ümumi şəkildə bəzi sözlərdə alınma Avropa mənşəli sözlərdə o saiti ilə yazılsa da a ilə deyilir. Məsələn, poema yazılır, amma poema deyilir. Deməli, hansı sözdə o aya çevrilirsə, həmin sözlərdə vurğu onun üzərində deyil. Və yaxud da motor yazılır, motor deyilir. Model yazılır, model deyilir. Deməli, həmin sözlərdə o aya çevrilirsə, həmin sözlərdəki onun üzərində vurğu ola bilməz. Növbəti. Tor ilə bitən sözlərdə vurğu əvvəlki hecəyə düşür. Məsələn, senator, imperator, rektor və s. Bu sözlərdə də tor hecasına əvvəlki hecanın üzərindədir. Məsələn, senator sözünü götürək. Senator. Vurğunu birinci hecaya vursaq da düzgün tələffüzə uyğun olmadığına görə səhvdir. İkinci heca. Senator. Bu düzgün tələffüzdür. Log ilə bitən insan anlayışı bildirməyən sözlərdə vurğu log hecasının üzərinə düşür. Məsələn, epilog, dialog, monolog, katalog. Bu sözlərin hamısında vurğu log hecasının üzərinə düşür. Təbii ki, insan anlayışı bildirməyənlərdə. Məsələn, insan anlayışı bildirən logla olanlarda vurğu artıq əvvəlki hecanın üzərinə düşür. Məsələn, filolog və s. İndi qayıdaq testimizə. 239. Vurğuya görə məntiqə ardıcılığı tamamlayın. Senator, ikinci heca. Senzura, ikinci heca. Simfoniya, ikinci heca. A variantı, sxematik, sonuncu hecadadır. Sintaksis, birinci heca. Sintetika, ikinci heca və testin cavabıdır. Serial, alınan bitibdir. Sonuncu heca, üçüncü heca. Samavar, o aya çevrildiyinə görə sonuncu hecanın üzərindədir vurğu. 240. Trapesiya, siyayna olduğuna görə əvvələ atır ikinci heca. Trilogiya, logiya ilə olan sözlərdə dedik, lo-nun üzərindədir yenə ikinci heca. Tragediya, təbii ki, burada da iya ilə qurtardığına görə əvvəlki heca, genin üzərində olduğuna görə ikinci hecadır. Bütün sözlərimizdə məntiq ikinci hecanın üzərində vurğu olduğuna görə variantlarda da ikinci hecalı sözləri tapırıq. Topoqraf. Topoqraf sözündə vurğu ikinci hecadadır və testin cavabıdır.
B-yə baxa. Tribunal nə ilə qurtarıb? Al şəkilçisinə. Şəkilçi təbii ki, bu alma sözlərdə şəkilçidir. Bizim dilimizdə al burada şəkilçi hesab olunmur. Tribunal sonuncu hecanın üzərindədir. Taktika tika ilə qurtardığına görə birinci hecadadır. Trayektoriya İya ilə qurtardığına görə əvvələ atır. Üçüncü hecadadır. Teleqraf sonuncu hecadadır. Ümid edirəm ki, bu qısa verdiyim hilələr sizə artıq bundan sonra vurğunu müəyyən eləməkdə kömək edəcəkdir. Bu qədər. Təşəkkürlər.